Yılan Mehmet Yorov ermənilər Ağcüyarçın adlandırırlar. Siz bunu ermeni saytlarına bakın. Biz girib, mən Ermənistanda büyümüşəm, ermenici de bilirəm, ermeni saytlarına girib oxuyuram. Bunlar Ramiz Mehdiyevlə Yılan Mehmet Yorov'un bu cür vəziyyətə gətirib salınmasını həzm edə bilmirlər. Yani hətta deyirlər ki, bizim qohumlarımızı niyə bunlar bugün asarlar? Yani biz burada, bunun da özünün böyük təsiri var. Bir sənə tərdir, neçə illərdir Ramiz Mehdiyev erməniləri bütün sırıyıb hamısını Xarişlər Nazirliyinə, özünüz görürsünüz konsullardan nələr çıxır, özünüz görürsünüz ki, xarici səfirlərimizin əksəriyyəti ermənilər işləyir orada, Xarişlər Nazirliyinin özündəki vəziyyəti görürsünüz, nazir mavinin arasında danışırlar, bir-birini qırırlar, danışı yoxdur, nazirlikdə rüşvət başı alıb gedir, vəzifəyə nazirləri, səfirləri pulla hamısını təyin edirlər. Yani özünüz görürsünüz ki, nə qədər erməni mənşəli insanlar var, hamısı Xarişlər Nazirində və Ramiz Mehdiyevin kurasiyasında bütün Azərbaycan hökumət dövlət aparatına yerləşdirdi. Bunun özündə böyük təsir. Ona görə də bugün Azərbaycan ordusu Cənab Ali Başkomandan ərhal çəkinmədən əmr verilməlidir ki, Xankəndi vurulsun. Bizim raşitimiz də var, bombamız da var, hər şeyimiz var. Bizim ordumuz güclü ordudur. Xankəndi bombalamalıyıq.